Rusya-Ukrayna sərhədindən ve münasibetlerinden şok məlumatlar gelmekte devam edir. Məqsəd sürətlə paytaxtda tutup hakimiyyətə bu şəxsi getirmektir. Kimi müsahibədə, məlumatda, informasiyada dinleyeceksiniz. Rusya-Ukrayna'nı işgal etmək için çox yönlü plan hazırlayıb. Plana əsasən Rus ordusu Kırım ve Belarus istiqamətindən Ukrayna'ya girəcək, ardınca ölkənin şərqindən sürətlə Kiyev'e irəliləyib Rusiyanın adamını hakimiyyətə gətirəcək və orada oyuncaq rejim quracaq. Biz İngiliz kəşfiyyatının və Amerikan dərin analitik mərkəzlərinin verdiyi məlumatları dəfələrlə sizin diqqətinizə çatdırmışdıq. 9 istiqamətdən Ukrayna'ya hücum. Və Johnson'un İngiltərə kəşfiyyatına əsasən yaydığı informasiyanı da zaman-zaman kuralın tamaşaçılarına çatdırmışıq ki, İldırım sürətli planla Moskva Kiyev'i tutmaq istəyir. Eynən KTMT qüvvələri adı altında Qazaxıstana necə soxuldusa və oradakı hadisələri bir həftə içində yerbəyer edib qismən çıxdısa, eyni proseslər Ukraynada baş verməkdədir, əziz tamaşaçılar. Gürcüstan da narahatdır. Gürcüstanda da Abxaziya və Osetiya probleminin olduğunu bilirik. Bu barədə Britaniyanın Daily Mail nəşri yazıb. Plana əsasən Rusiya ordusunun Donbas istiqamətindən Ukrayna ərazisinə daxil olacaq hissəsinin vəzifəsi Ukrayna ordusunun döyüş qabiliyyətli hissəsinin diqqətini özünə cəlb etmək, nəticədə onların Kiyevi müdafiə etmək imkanlarını məhdudlaşdırmaqdır. Plan, qoşunların sürətli hərəkətini nəzərdə tutduğundan Rusiya Müdafiə Nazirliyi Kiyevə irəliləmək üçün əsasən yüngül zirehli texnikadan istifadəni nəzərdə tutur. Qəzetin yazdığına görə, hazırda Rusiyanın Ukrayna sərhədlərinə cəmləşdirdiyi qoşunların miqdarı 130 mini keçir. Daha 20 minlik qüvvə isə cəmləşmə rayonlarına hərəkət etmək üçün hazır vəziyyətdə gözləyir. Canlı qüvvə və texnikanın cəmləşdirilməsi olduqca narahatlıq doğuran səviyyəyə çatıb. Bunun məqsədi işğaldır. Daha 15 batalyon taktiki qruplaşması Ukrayna sərhədlərinə doğru yola çıxmağa hazırlaşır. Qəzetdə danışan hərbi qaynaq bildirib. Həmin mənbə deyib ki, qoşunlara dəniz və hava dəstəyi üçün də bütün hazırlıqlar görülüb. Rusiyanın bir çox hərbi birləşmələrində məzuniyyətlər ləğv edilib. Hazırda Rusiya ordusunun təxminən 60%-nin Ukraynaya hücum üçün hazır vəziyyətdə olduğu bildirilir. Mənbələr deyirlər ki, Prezident Vladimir Putin hücum planının detalları üzərində generallarla müzakirələr aparır. Belarusda cəmləşdirilmiş Rusiya qoşunları Kiyevə cəmi 6 saata çata bilər. Rusiya qüvvələri Kiyev küçələrində döyüşə girməyi istəmir və məqsəd paytaxtda qansız çevriliş həyata keçirərək Moskvaya sadiq birini hakimiyyətə gətirməkdir. Digər mənbə belə deyir. Lakin mənbə deyib ki, Rusiya Ukraynalıların öz ölkələrini müdafiə etmək əzmini ciddiyə almır. Əslində isə Ukraynalılar şiddətli müqavimət göstərə və nəticədə işğal cəhdi qanlı müharibəyə çevrilə bilər. Bu isə hər iki tərəfdən çoxsaylı itkilər deməkdir. Vətən anlayışı təbii ki, millətlərin o vətənə sahib çıxma gücündən asılıdır. Siz bir türk kəndinə girə bilməzsiniz. Siz bir türk şəhərinə girə bilməzsiniz. Girə bilərsiniz, oranı işğal edə bilərsiniz. Amma o türk kəndindəki bütün kişilərin və qadınların və uşaqların və qocaların və qarıların meydinin üstündən keçərək ora girə bilərsiniz. Biz də tarixən elə olmuş. İndi bizim biraz son vaxtlar korşaldığımıza baxmayın. Amma biz Şuşaya elə girdik. O torpaqlara elə girdik. Ukraynalılar da öz ölkələrini qoruyacaqlar. Ruslar Ukrayna'ya inşallah elə girə bilməzlər, elə rahat da hərəkətlər edə bilməzlər. Dünya nə qədər Ukraynanı müdafiə eləsə də. Təbii ki, burada Ukraynanın da biraz yalnızlaşması məsələsi var. Hələ öz adamını götürür gedir, hələ öz başını götürür gedir. Biz Ukraynaya uğurlar arzuluyuruq. Allah Ukraynanın yanında olsun. Tanrı Ukraynanı qorusun.